Unudulmuş tarixi Assur kanalında xoş gördük. Keçən mövzuda da qeyd etdiyimiz kimi ataq sözü at və aq sözlərinin kökündən formalaşmış və günümüzdə tının yılaşması ilə ayaq sözünə çevrilmişdir. Biz atta kökündən addım, dayan, dala, təpi, topuq, daban kimi, tapdamaq kimi sözlərin formalaşmasını gördük. Və ataq sözünün bizə qaranlıq qalan tərəfi at sözünə birləşən aq sözü olmuşdur. Biz artıq qeyd etdiyimiz kimi ki səsi baza səsi olmuşdur və ki səsi daha sonralar x, q, g kimi səslərə çevrilmişdir. Və ön türk dilində formalaşan aq sözünün bir fonetik dəyişimi də Azərbaycan dilində ax, axmaq sözüdür. Bildiyimiz kimi Azərbaycan dilində axmaq, axmaq sözü əslində yalnız suyun, çayın axmasını nəzərdə tutur. Aq, aq sözünün saytı sağa keçən K kökündən biz K və Ö sözlərinin birləşməsindən Kaol sözünün formalaşmasını görürük. Kaol sözündən qal və göl sözləri formalaşmışdır. Qalmaq sözü Azərbaycan dilində əslində dayanmağı, bir yerdə qalmağı nəzərdə tutur. Göl sözü isə əslində axmaq sözünü, yəni çayın axmağının ziddi olaraq gölü, göllənməyi nəzərdə tutur. Aq sözünün saytı sağa keçən K kökündən qalmaq və göz sözlərinə nəzər yetirdikdə biz əslində axmaq sözünün yalnız suyun axmasını deyil, ümumilikdə hər hansısa bir hərəkətin, irəli hərəkətin baş verdiyini nəzərdə tutan bir söz olduğunu görürük. Biz 7-ci bölümdə ilk baza səslərin təhlili zamanı qeyd etmişdik ki, ilk sayt səslərdən biri A səsi olmuşdur. Türk dilində olan ilk səslər A, U, O, I səsləridir. Daha sonra bu səslər şaxələnərək A, E, U, Ü, O, Ö, I, İ səslərinə fonetikləşmişdir. Daha sonra bu iki saytə Ə sayti də əlavə olunmuşdur. Bu məntiqlə AK, EK, ÇK sözləri bir bazadan formalaşmış üç sözdür. Və biz bu səbəbdən də EK kökündən EKERİ və saytı sağa keçən kökündən geri sözünün də formalaşdığını görürük. Ekeri sözü daha sonra kirri fonetikləşməsi ilə irəli sözünə çevrilmişdir. Geri sözü isə günümüz türkçəsində heç bir fonetik dəyişikliyə uğramadan işlənməkdədir. Geri sözü gerini, arxanı nəzərdə tutur. Və beləliklə müəyyənləşdiririk ki, əslində geri və arxa sözləri də eyni söz kökləridir. Biz fikrimizi özətliyəsi olsaq, Ek sözünün irəli hərəkəti nəzərdə tutduğunu və bu kökdən ekeri irəli sözünün formalaşdığını görürük və saati sağa keçən kökündən onun ziddi kimi geri sözü formalaşmışdır və həmçinin axmaq sözü də əslində irəli hərəkəti ifadə etmişdir və bu səbəbdən də onun saati sağa keçən ka kökündən qal və göl sözləri formalaşmışdır. Qalmaq, axmağın dayanmasını, göllənməsini ifadə edir. Və elə bu səbəbdən də addım sözünün kökü olan at ilə axmaq sözünün kökü olan aq birləşərək ataq sözünə çevrilmişdir. Və ataq sözündə tı yılaşaraq ayaq sözünə çevrilmişdir. Və təsadüfə baxın ki, ataq sözündəki at ilə ka səsləri yerlərini dəyişərək kaat sözünə çevrilir ki, o günümüz türkçəsində get sözünə çevrilir. Bu səbəbdən də at ta köklərindən Ataq və qeyat, get sözlərinin formalaşması ön türk dilindəki sözlərin iki səsli sözlərdən yaranma metodikasını ifadə edən gözəl bir nümunədir. Və həmsinin təhlillər zamanı müəyyənləşdiririk ki, get sözü ilə bərabər gəl, qaç, koş kimi sözlərin kökü də aqqa kökündən formalaşmışdır. Biz artıq müəyyənləşdirdik ki, get sözü əslində k və at sözlərinin birləşməsindən kaat, daha sonra günümüz türkçəsində getə çevrilmişdir. Yəni, get sözü iki sözün birləşməsindən formalaşmışdır. Və bu da deməkdir ki, ön türkülər get sözünün deməmişdən əvvəl g kökü özü ümumi hərəkəti ifadə etmişdir. Bu isə o deməkdir ki, ön türkülər get, gəl, qaç, koş sözlərinin kökü kimi k kökünü istifadə etmişdir.
Və bu zaman biz ingilis dilində getmək mənası ifadə edən go sözünü, gəlmək mənasını ifadə edən kam sözünün də həmçinin akka kökündən öntür dilində formalaşdığını müəyyənləşdiririk. Biz rus dilinə nəzər saldıqda isə görürük ki, get sözü xılaşaraq xod formasında rus dil bazasına oturmuşdur. Və xod sözünün kökündən prixadi, uxadi sözləri, həmçinin yexad sözü formalaşmışdır. Həmçinin k səsinin xılaşması ilə k kökü ərəb dilində hərəkət olaraq bizim qarşımıza çıxır. Həmçinin çin dilində getmək mənası ifadə edən ku, çu sözü də Get sözünün kökü olan ka kökündən formalaşmışdır. Gəl sözü isə rus dilində gəzmək, hər hansısa bir ərazidə gəzmək mənasında qulyat sözü kimi qarşımıza çıxır. Öntürk dilinin iki səsli sözlərdən formalaşması qaydası ilə yanaşı, dünya dillərinin yaranması zamanı növbəti bir proses baş vermişdir. Biz bu prosesə üstünlük nəzəriyyəsi adı vermişik. Çünki eyni mənalı sözlərin müxtəlif topluluqlarda yayılması zamanı bir sözün digərindən daha üstün mənada işlədilməsi və ya bir sözün mənasında sürüşmənin baş verməsi nəzərdə tutulur. Buna misal olaraq, biz get sözünün rus dilində xod, yexad, pirxadi sözünə çevrildiyini gördük. Biz həmçinin get sözünün ingilis dilində act, action sözünün kökü kimi və ya çıxış mənası verən exit sözünün kökü kimi də istifadə olunduğunu görürük. Get sözü türk dilində getməyi ifadə etdiyi halda sözdə sürüşmə baş verməsi ilə ingilis dilində çıxmağı, çıxışı ifadə edir və ya hərəkəti ifadə edir act, action sözlərində olduğu kimi. Biz günümüzdə ayaq və get sözlərini istifadə edirik. Lakin bu sözlərin öntürk dili köklərinə baxdıqda biz ataq və geat formasında bu sözləri işlətdiyimizi gördük. Sən demə, tarix iki səsli sözlərin yer dəyişməsi qədər çox yaxınmış bizə. Keçmişimizi unutmayaq. Mən Rəşad Tahiroğlu, unudulmuş tarixin izi ilə, sizinlə, görüşmək ümidi ilə.